Gülsüm nene, götürün dermanı için. Məncə siz şükür eləməlisiniz. Nüşabə evə sağ salamat gəlib çıxdı. Qalan şeylər hamısı boş şeydir, düzələn şeylərdir. Nə boş şeylər day bala, nə düzələndi. Fərhadla Rəşid qalıb gözümün qabağında. O iki alçağa görə uşaqlar əllərini qana bulayacaqlar. Heç bilmirəm onları necə saxlayayım. Bayağıdan onu fikirləşirəm. Ay, desin hanım bizi oraya Allah. Ay, Allah eləməsin, onlara bir şey olsun. Zərnişan xala, siz də götürün su için. İstəmirəm. Nuşi. Sən yenə də öz bildiyini elədin. Axmaq uşaq. Sevinç, bu gecə vaxtı hara gedirsin? Gedirəm, nənə. Öz evimə. Düşmədim. Biz bura niye qayıtdıq? Elə lazımdı. Sənin qızları bura gətirmişsən. Deməli nə olacaq? İndi hamı bura can atacaq. Fərhad da, əmisi də, hətta Süleyman da Natiq də. Amma Natiqdə hələ ki bir xəbər yoxdur. Tapılar, narahat olma. Deyirəm birdən başına işsat gələr. Yox, inanmıram. Onu öldürməzlər. Bir də ki öldürən olsaydılar çoxdan başına əkmişdilər. Fikrimcə bu adam kimdirsə, Natiqi əlində saxlayıb. Məqsəd də Süleymanın gitməkdir. Dirsiyani Girov götürüb pul istəyə bilərlər Süleyman müəllimlə. Ola bilər, mümkündür bu. Bir də ki, sən Natiqə görə narahat olmayı, sən özünü düşün. İndi hamı sənin qanına susayıb. Onu düz deyirsiniz.
Ama beni de bu vəziyyətdən bir dana natiq çıxarda bilər. Əlbəttə ki, o da istəsə. Bu kızlar kimdir? Geri taksi çağırardık. Ay kız telefonu bağla. Burası senin için Bakı değil. Bəs ne necə bizimdə? Heç nə. Taksi gözləyək. Bunlar kim bilir? Yaxınlaşaq da. Salam kızlar. Hara gedirsiniz? Sənlik deyil. Deyirəm bəlkə Rufo kömək eləyək. Kömək eləyək də. Lazım değil. Lazım değil. Verin kömək eləyək. El çekin, çekin. Burak. Verin kömək eləyək sizə. Verin narahat olmayın. Verin sumkaları. Bura bak lan. Özü böyle kişi sayırsınız siz. Hə? Bırak. Bırak hep bırak. Elim ayağımı size deymem. Şirat da olun burada. Senden sonra görüşelim. Gidin tullan lan. Fikrim qalıb Nuşabənin üstündə. Zərnişanla nə danışacaqlar? Gərək özüm çıxaydım yuxarı. Bəlkə mənə nəsə deyərdi. Yox, Gülsüm nənə. Siz burada qalsanız yaxşıdır. Fərhad Gül yəqin indi hirsdə olacaq. Bəlkə sizə görə heç nə eləməzlər. Özlərini saxlayarlar. Heç nə başa düşə bilmirəm. Heç nə ağlımda düzüb qoşa bilmirəm. Bu qız niyə getdi? Niyə gəlib? Natiq hardadır? Bu Kənan hardan çıxdı? Qızım, Kənan nişanlısı nə deyirdi sənə? Nə deyirdi danış? Bala, bu qız düz deyirdi. Sən Nuşabə ilə Kənan məsələsini bilirdin, heç kəsə demirdin. Gülsüm nənə, bilirsiniz, heç nə üzdə göründüyü kimi deyil. Mən hələ özüm müəyyən şeylər əmin deyiləm. Ona görə də bu dəqiq bu haqda danışmaq istəmirəm. Yaxşı qızım. Mən sənə inanıram. Sən boş söz danışmazsan. O qız səni tanımır. Bugün görüb səni. Mən ki səni tanıyıram. Çox sağ olun Gülsüm nənə. Siz həmişə mənə başa düşmüsünüz. Hanı o, hardadır? Kimi deyirsən? Burada elə ikimizik. Müşabanı. Otağında. Fərhad. Nənə qurban. Gəl otur. Gəl. Nənə qurban. Sən yorğunsan. Get otağında yat. Rəşid. Sən də otur. Nuşi, dostu sənə qurban. Danış hər şeyi mənə, ürəyivi boşalt. Bax, mən sənə təkcə dostu deyiləm, ha, həm də ürək sirdaşıyam. Ürəyin də boşala. Zərnişan xala, nə var idisə hamısını dedim. Dedim axı, Natiq mənə zəng vurmuşdu. Dedi, yuxarı çıxıram. Qapı döyüldü, bir də gördüm Kənandı. Başqa heç nə olmayıb. Vay, səni zəlil olasın. Nə alçaq adamdır ki. Bakıda nişanlısı gəlib onun dalıca. Onun gözü xalqın arvadında. Ay Zərnişan xala, sən niyə hər şeyi öz fikirləşdiyin kimi deyirsən?
Kənan mənə göz dişməyib. Mən ondan belə şey hiss eləməmişəm. Yox, Nuşə, hər şey ola bilər. Vallah, cavansız da, gözəlsiz, qəşənsiz. Şeytan girib ürəyizə, sizi bir-birizə aşiq eləyib. Nə aşiq? Bir də bu sözü demə. Axı, nə olar deyəndə? O deyə qafur, sənin əmin. Aşiq olub bu yaşında. Ağlı çıxıb eyib başından. Hələ qarşıqlıq dişim yoxdur, ay Nuşə. Qoy ara sakitləşsin, gör onun başını mənlə oynatsaram. Sən nədən danışırsan? Nədən danışacağım? Əmivin təzə arvadından. Başın soxub tülkü kimi kola, dalındakı quyruğundan xəbəri yoxdur. Gör onu mən neyəcəyəm, baxarsan. Qafur əmi təzə arvad alıb. Yaxşı, Kənan nəyi gözləyirik? Götürək qızları hər lazımda apırıq. Sən neynəmək istəyirsən, Kənan? Sən neynirsən? Mən artıq dözə bilmirəm, ay Allah. Dözə Siz bu nəməli başda əziyyətə saldım. Heç bir əziyyəti yoxdur. Bir də belə söz desən, inciyərəm səndən. Yaxşı ki, vaxtında biz qayıdıb, qızları orada görə bildik. O da düzdür. Natiq! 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 Nənə sizə qurban olsun. Allah sizi mənə də, bu evə də çox görməsin. Siz ki səbr edib mənə qulaq astınız. Nənənin ürəyi də, canı da sizə qurban olsun. Ay Allah, üzümüzü açılan səhərdə də bizi sevindir. Natiq, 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 yaxşısan? Natiq, yaxşısan sən? Nə deyirsən, başa düşmürəm axı. Kim idi onlar, kimin maşını idi o? Kənan, tez buradan uzaqlaşmaq lazımdır. Birdən bu tələ olar. Düz deyirsiniz. Tez. Yan Süleyman müəllimə zəng edir. Yox, tələsmə. Uzaqlaşaq buradan, sonra lazımsa zəng edərik. Köçdün. Dirsiyanı bizi izləyə bilərlər. Hər şey ola bilər. Maşınla gedək bir fırdana baxaq görə şübhəli bir şey olmasa, düz şirkətə gedirik. Şirkətə? Şirkətə. Bu vəziyyətdə bunu ortaya çıxartmaq mümkün deyil. Süleymanı biz başa sala bilməliyik. Görmürsən nə gündədir? Sabah özü hər şey atasına danışar. Düz deyirsiniz. Onsuz da problem içindəyəm. Bircə səhər tez açılsaydı. Ot maşına. Ot. Thank you.
Bəli, aslan mənim. Sabahınız xeyir. Çox sağ olun, yaxşıdır, yatır. Yox, zarayıb zad eləmir. Döylənə də oxşamır. Yəqin yenə dərman atıb. Aylan kimi aparım, aslan müəllim. Süleyman müəllimin yanına. Yaxşı, sağ ol. Sensin. Nuşabə hanı? Nuşabə hanı? Narahat olma. Narahat olma. Nuşabə yaxşıdır. Dün elə sən mənə deyən kimi apardım evlərinə çürtdüm. Narahat olma. Çox sağ ol, Kənan. Çox sağ ol. Vallahi heç bilmirəm, sən orada olmasaydın mən nə edəcəydim? Natiq? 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 Nə oldu sənə? Canım, canım. Qalq yuxarı. 5-ci mərtəbəyə. Sağ qapıya. Nüşabəni götür. Sən yaxşısan, Natiq? Papayım. Sən orada nə edirdin? Sən orada nə işin var idi? Sabahın xeyr. Sabahın xeyr, qafur kişi. Qafur müəllim. Ay, bərəkəllah. Necəsən, nə edirsən? Heç, görmürsən? Şahmat oynayıram. Mən biləni şahmatı tək oynamırlar axı. Mən biləni də elədir. Bəziləri işə gecikəndə məcburam ki, tək oynayım. Tək niyə? Orada nə qədər adam var idi. Oynayardınız da onlarla. Ay, qız. Sən yeri geç çörək yerinə. Gör orada yer boş varsa, adam göndərim təndir çörəyi gətirsinlər. Yeri. Qafur, sən alı şaşqı oynayanda mənə çağırır. Şaxmatı deyə bilmərəm, oynaya bilmirəm. Amma şaşqıda hamızı udaram. Bura bax, hə? Ələ salmışsan məni, hə? Arvat burdadır deyə dillənmirəm sənə. Sən indi ağzına gələn gərək deyəsən mənə, hə? Neyini mi? Səhər tezdən tək təhna işləyirəm burada. Robo, neynəmsən ki, hə? 5-6-dan soğuran satmışsan da məktəb şahlarına da, dünyanı dağıdınsan. Bütün bunların hamısını Natiq müəllimə deyəcəm. Lazım olsa Süleyman müəllimə də deyəcəm. Sənin gecikdiyin günlərin pullarını mənim adıma yazsınlar.
Nərgiz. Danışa bilərik. Düzüm, məktəbə gedirəm. Bəlkə... 2 dəqiqə vaxtı alacağım. Çox xahiş edirəm. Yaxşı. Aslan, nə söhbət? Bütün günü restorandan tərpənməmişəm. Gözümü də yummamışam. Natiqdən hələ də bir xəbər yoxdur. Nigaranam. İncimə, sonra görüşüb söhbət eləyərik. Süleyman, mən elə Natiq barəsində səndən danışmaq istəyirəm. Natiq barəsində? Evet. Yaxşı. Evə dəyin, 5-10 dəqiqə oradayım. Gəl, gözləyəcəyəm. Oldu. Deməli, hər oyundan çıxdın. İndi də oğlumla məni qıcıqlandırırsan. Yaxşı aslan. Yaxşı. Nə qədər axmaq adamsan sənə, Süleyman. Yəqin elə fikirləşirsən ki, aslan Natiqə nəsə eləyib. Amma aslan olmasaydı, hələ bilmək olmaz bu məsələlər necə olacaq. Natiq məsələsi, Kənan məsələsi. Baxarsan, bir də gördün elə yoxlama bu gün gəldi. Mən qalxın Müşabə ilə söhbət edeyim. Yəqin də oyanır. Ay bala, dedim axı, özüm danışacağım oyuna. Nənə, Fərhadla işin olmasın. Elə sənə qulaq asıb necə bu vaxta qədər qalmışıq biz, mən özüm də məhtəl qalmışam. Sən otur oturduğun yerdə. Fərhada da qızışdırıb itin qurdun üstünə salma. Gördün, Kənanla dalaşır, ortaya gir. Bir-birini vurmağa qoyma. Sən nə danışsan, nənə? Kənanı elə birinci özüm ağzım burnu partlatacağım. Zibil. Səs fənə olub. Biraz soyulamışam. Bilmirəm, nə baş verir. Heç nə başa düşə bilmirəm. Axı, mənə Natiq zəng vurmuşdu. Mən Natiqi gözləyirdim. Dedi ki, mən aşağıdayım, indi çıxarım yuxarı. Sən qapını açdı? Hə. Natiqin zənginin isə 5 dəqiqə keçmədi. Arxayın gözlüyə də baxmadan gedib qapını açdım. O sənə nəsə köpürtdüq elədi, səni vurdu. Kim? Natiqi deyirəm də. Yox, Natiq gəlməmişdi ki. Deyəndən bir dəqiqə başa düşmürəm. Yaxşı bəs onda qapını kim idi döyən? Gəldim. Kənan, sən burada nə edirsən? Tez elə, hazıra çıxaq, tez elə. Mən heç yerə gedən deyiləm, Natiqi gözləyirəm. Müşabə, inatkarlıq eləmə. Hazırlaş, tez elə çıxaq gedək. Burada qalmaq olmaz. Tez elə! Dedim ki, heç yerə gedən deyiləm. İndi Natiq gələcək. Sən özün get burdan. Get, eşidirsən.
Natiq gəlib səni burada görsə? Natiq gəlməyəcək. Başa düşürsə Natiq gəlməyəcək. Başa düşmədim. Nə olub Natiqə? Mən indi danışmışam onunla. Natiqi vurdular. Fərhad, orada nə edəyəmsən? Gəl, düşə aşağı. Nişabənə danışa bildin? Yo, yo, düşə aşağı danışasam səndən. Gəl, gəl. Elə bil Fərhadın səsini eşitdim. Elə qorxuram. Nişabə qorxma. Fərhad həmişə sənə kömək olub, həmişə dəstək olub, həmişə başa düşüb. Elə indi də öyrə olacaq. Narahat olma. Nərgiz, mən səndən çox xəcalat çəkirəm. Evdə bu qədər adam qala-qala bilmirəm, bunları sənə niyə danışıram? Heç nə görə narahat olma. Mən bir də şeyi bilirəm ki, Kənan məsələsində mən ancaq sən kömək eləyə bilərsən. Necə yəni? Mən 100% bilirəm ki, sən Kənandan danışırsan. Hətta görüşürsən də. Bu ləkəni mənim üstündən götür. Sən hamı ilə danış. De ki... Nə deyim? De ki, Kənanın istədiyi qız burada sənsən. Xoş gördü Süleyman. Nə xoş gördü? Onun adını. Neynəm sən ona? Ədvi çək yaxamla. Cavab ver. Çək ədvi yaxamla. Nüşabə də etmişdi Kənanda. Sonra gecənin bir aləmində Kənan Nüşabəni gətirdi evə. Nə olar, Nərgiz? Mənə kömək elə. Sonra mən səni Fərhadla barışdıraram. And içirəm. Arxadan boynuma kimsə iynəni vurdu, yoxa çıxdı. O anda da sən peyda oldun. Məndən heç nə soruşma Fərhad. Mən getmək istəyirəm. Başa düşürsən, getmək istəyirəm. Dalımca da gəlmə. Nərgiz, Nərgiz.